The passage is mainly about. Mətn əsasən haqqındadır. The mystery of the pyramids in Egypt. Misirdəki piramidlərin sirrləri haqqında. Sirri. Deməli, burada piramidlərdən söhbət getmir. Burada daha çox Stonehenge-dən, yəni İngiltərədə olan bu maraqlı daşlardan söhbət gedir. The construction and the mysteries of huge stones. Deməli, Nehanc daşların tikilişi və onların sirrləri. Deməli bu Stonehenge-dən söhbət gedir. Bəli, bu düzgün cavabımızdır. Digər cavablara baxaq. C variantı dədir ancient civilizations and their architecture. Qədim mədəniyyətlər və onların ə, memarlığı. Bu mədəniyyətlərdən söhbət getmir. Yalnız İngiltərədə olan bir ə, daşlardan söhbət gedir. The use of wood in ancient engineering. Demarkat memarlıqdı, mühəndislikdə taxtanın istifadəsi. Xeyr, taxta deyil, burada daşlardan söhbət gedir. E variantında modern tools and scientific advancements. Müasir alətlər və elmi irəliləyişlər. Xeyr, burada müasirlikdən söhbət getmir. Bu, qədimdə olan İngiltərədəki daşlardan söhbət gedir. Düzgün cavabımız B variantıdır. İkinci sualda which statements are true according to the passage? Mətna uyğun olaraq düzgün cümlələri seçin. Stonehenge has been there for over 4000 uh, years. Deməli bu 4000 il ə, deyir ki, deyir bu Stonehenge burada <coughs> burdadır. Deməli orda deməli onun tarixi bəli 4000 il əvvələ gedir çatır. Bu düzgün cavabdır. 2-də deyir ki, the pyramids in Egypt are older than Stonehenge. Burada isə əksini deyir mətnində. Deyir ki, Stonehenge is older than ə, the pyramids in Egypt. Yəni bu ə, daha e, missidacı prometlər ondan daha qədim deyil. Stonehenge daha qədimdir və çox səhvdir. E, something Stonehenge might have been used as a giant calendar. Deməli, bəziləri düşünür ki, Stonehenge e, böyük bir kalendar kimi istifadə edilib. Bəli, bəzi insanlar düşünür, alimlər düşünür ki, o kalendar kimi istifadə oluna bilər. E, modern scientists have all the answers about Stonehenge. Müasir alimlərin e, Hamısı demə cavablar bütün o, o haqqında cavabları var. Xeyr. Deyir ki, bu qədər texnologiyələ bilə hələ də düşünürlər ki, onlar qədimdə bu texnologiya olmadan bu daşları ora necə gətiriblər? Bu da sərf fikirdir. Ona görə də düzgün cavabımız 1.3, yəni A variantıdır. 3-cü sualda choose the correct answer to the question according to the passage. Mətna uyğun olaraq suala düzgün cavab seçin. Why is Stonehenge considered a big mystery? niye böyük bir sir olarak hesab edilir bu stonenk? Çünkü o itfaz because it was bit recently. O yenicə tikilib, yaxınlarda tikilib. Xeyr, 4000 öncə tikilib. Because it has no historical significance. Onun bir tarixi əhəmiyyəti yoxdur. Xeyr, var. Because no one knows why it was built or how the stones are were moved. Deməli o ə, nə üçün tikilib və daşların ora necə gətirildiyi haqqında demə bu, bu şey heç kim bilmir. Bəli, ən böyük sirri budur ki, bunu heç kim bilmir. Dəqiq olaraq D variantda deyilir because it served as a giant calendar. O <coughs> bəli, o böyük bir kalendar kimi istifadə olunduğu deyilir, amma bu bir sir deyil, yəni bu bir gizəmli bir şey deyil. E variantında deyilir because it's older than the pyramids in Egypt. Misir dəş piramidlərdən daha qədimdir. Bəli, bu da düzdür, amma yəni bu məlumat da düzdür, amma bizim bu böyük sir olması üçün heç bir əhəmiyyət kəsb etmir. Ona görə də düzgün cavabımız C variantıdır. 4-cü sualda write the answer to the question according to the passage. Mətna uyğun olaraq suala düzgün cavab yazın. How was Stonehenge used as a giant calendar? Deməli, Stonehenge necə böyük bir kalendar olaraq istifadə edilib? Deməli o daha çox e, kalendar olaraq nəyə istifadə edilirdi? Deməli bu e, daha çox e, ayı və günəşi müşahidə etmək üçün və bizim də burada belə yazmaq olar ki, e, it was used istifadə edilib nə üçün? to observe observe the sun and the moon o qədər uzun yazmaq da e, lazım deyil. Yəni əgər bu, bu hissəni də yazsanız to observe the sun and the moon bu şəkildə də yazsanız yenə e, sual düzgün cavablandırılmış olur. 5-ci sualda complete the sentence according to the passage mətninə uyğun olaraq cümləni tamamlayın. Some rocks were brought very far away without e, bəzi qayalar deyir çox uzaqdan gətirilirdi, nəsiz gətirilirdi? Deməli, bunlar ə, hələ də indiki bizim, deməli, hətta Səsər də bizim üçün sualdır, maraqlıdır ki, nə üçün, necə onlar gətirirlər? Nəsiz? Böyük maşınlarsız, yəni trucks, yük maşınlarsız or big machines. Ya yəni, bunlarsız or uzaqdan gətirilə bilərmiş. Trucks or big machines düzgün cavabımızdır. 6-cı sualda deyil. Write one adjective from the passage that describes the word scientists. Alimlər sözünü təsvir edən bir mətndən bir sifət yazmalıyıq. Deməli, burada cümləmiz belə adıdır ki, Even today with all our smart scientists and modern tools. Beləcedir. Deməli, burada scientist sözündən əvvəl sifət olaraq bizə smart, yəni ağıllı smart scientist Demə, düşüncə cavabımız smart olacaq. 7-ci sualda Match the words to their definitions <coughs> sözlərin izahları ilə uyğunlaşdırın. Hospitable qonaq pərvərdir. Deməli friendly and welcoming to guests and visitors, yəni qonaqlara gələnlərə mehriban olan insanlar qonaq pərvər 1-ə B ola bilər. Honorable. Honorable deməli şərəfli, lâyiqdən insan. Honest, honest and fairə or deserving uh, praise and respect, yəni fərmət sayıqı e, haqq edən dürüst ədalətli insanlar olar 2a. Horrible isə dəhşətli, pis mənasında very unpleasant or bad. 3də də c olur. Yəni 1b, 2a, 3c. Yəni düzgün cavabımız olur d variantı. 8-ci sualda Choose the correct sentence with noun uh, with the noun in the possessive case. Yəni halda olan isimlər olan cümlələri, düzgün cümlələri seçin. Let's go for a walk tonight. Let's go. Let as sözün qısaltmasıdır. Yiyəlik hal işlənməz burada. What's your nationality? What is yiyəlik hal olmur. What is in qısaltmasıdır. William's got new photos. Burada da William has got. Has apostrofisidir. Deməli has-in qısaltmasıdır. Helen lives near the bakers. Baker e, türəhcidir və düşən adları hər zaman apostrofeslə düzəlir. Əsa apostrofla səhvdir. My mother-in-law's car is expensive and fast. Mənim qayınanamın maşını bahalı və sürətlidir. Deməli, love apostrofu ilə işlənir. Həmişə yərlə hal bu sözün ikinci tərəfinə qoyulur. Bu tipli sözlərdə mother-in-law, father-in-law, editor-in-chief sözlərində uh, ikinci apostrof isinə tərəfə qoyulur. Yəni bu düzgün formada işlənib. 9-cu sualda choose the correct variant, düzgün variantı seçin. Mount Everest is highest peak in world. Mount Everest Everestlə bu bir zirvədir. Deməli, dağ zirv zirvə olduqda artikl ilə eşlənmir. Əgər orada "the" olsaydı artikl ilə eşlənərdi. Highest üstünlük dərəcəsində olan bir sifətdir. Da artikl ilə eşlənir. World dünya tək olan varlıqlar olanda dünyada deməli da artikl ilə eşlənir. Olacaq Mount Everest is the highest peak in the world. 10-cu sualda choose the correct variant. Düzgün variantı seçin. Is river source in sort of Belarus. Demə Belarus ölkə olduğuna görə Belarusla heç bir şey işlənməyəcək və axırıncılarda artikllar olmaz. Deməli, e, river source, source çayı deyəndə burada çay adları həmişə də artikl ilə işlənir və in the south of, əgər Deməli, cəhətlər of ilə işlənirsə da artiklı artmalıdır. Olacaq in the south of Belarus. Yəni düzgün cavabımız E variantıdır. 11-ci sualda which of the given expressions uh, are correct? Hansı verilmiş ifadələrdən hansıları düzgündür? Deməli, a few brilliant ideas. Deməli, a few-dan sonra isim cəmdə işlənir, ideas cəmdir. Bu düzdür. İkincisi də a few pieces of çaq. Of, Burda of-dan əvvəl pieces-ə baxırıq. a few pieces bu düzdür üstə FUPs olmaz, tahtada pis. FU-dan sonra cəm sim gəlməlidir. Information sayılmır isimdir, tahtadadır. Olmaz. FU bank employees. Burada the employees cəm narə, bu da düzdür. Yəni 1 2 5 düzgün cavabımız D variantıdır. 12-ci sualda choose the correct variant. Düzgün variantı seçin. There isn't a sugar left in the jar. Deməli bankada, deməli şəkər qalmayıb. Sugar sale mayn olduğu üçün many of you olmaz. Onlar təmsilləşlənir. allot of ilə işlənir, isimlə işlənməsi üçün of olmalıdır. E, və onlydən sonra elite gəlir. Bu dəfəsə match sale mayn isimlə işlənir və adətən inkar cümləsində işlənir. There isn't much sugar left in the jar. 13-cü sualda choose the correct variant düzgün variantı seçin. Oft the students complete their assignments on time. Of sözünə baxırıq. Bunlarda işlənməyən every of ilə işlənmir. Every-ni çıxırıq. Və xəbərinə baxırıq. Complete xəbər cəmdədir. Deməli tək xəbər qəbul edən əvəzlər çıxmalıq. Each of the students sözünün xəbəri tək olur, complete-si olur. One da həmçinin. Amma all isim cəm olanda xəbər də cəmdə qəbul edir. Yenə some isim cəmdədirsə yenə xəbər cəm olur. 1 və 5 düzgün cavabdır. Yəni C variantı. 14-cü sualda choose the correct pronoun düzgün əvəzliyi seçin. That car runs by. That car car is tək isimdir və cansız olduğuna görə və burada da öz-özülə, yəni demselves cəmdə them işlənir, himself kişi dərsində, herself qadın dərsində olur. It isə həmişə isimlə işlənir, özündən sonra isim tələb edir və burada qadiş əvəzi olaraq itself, yəni o maşın öz-özünə gedir. E, Combination sualda choose the correct degree of the adjective sifətin düzgün dərəcəsini seçin. Selin thinks she is the girl among her classmates. Among ə, sözü bizim ə, üstünlük dərəcəsinin göstəricisidir. Pretty adi dərəcə müqayisədir. More pretty səhvdir. Prettiest və most pretty bir də the prettiest qalır. Most pretty sözü y ilə bittiği üçün bunu üstünlük dərəcəsi most ilə düzəlmir özü iləcə. Yəni s ilə düzəlir. Yəni, və ə, üstünlük dərəcəsində də, də artıqlıq işlətməlik sifətlərdə onca da olacaq the prettiest, yəni A variantı. 16-cı sualda choose the correct ə, degree of the adjective, sifətin düzün dərəcəsini seçin. Deməli, this puzzle is then the one we did yesterday. Deməli, bu tapmaca bizim dünən elədiyimizdən daha çətindir, daha. Deməli, burada than müqayisə olduğuna görə burada most olmaz, üstünlükdür the most üstündür. Challenging və very challenging adi dərəcədir, amma more challenging isə müqayisə dərəcəsidir. Yəni C variantı düzgün cavabdır. Eee 17-ci sualda choose the correct propositions düzgün sözünlərini seçin. The couple attended the concert at 9 o'clock in the evening. Attended deməli attend feili sözün süslənir. Attended sözün süslənəndə bir cavabımız qalır. Digərlərində təyiflərə baxaraq at 9 o'clock atində işlənir və evening isə in-nə işlənir. At in 10-cu sualda choose the correct preposition, düzgün söz önlüyü seçin. Why are you so angry me? I haven't done anything wrong. Angry sözü with və about ilə işlənir. E, nəyəsə əsəbiləşəndə about, kimə əsəbiləşəndə isə with olur. Burada da mənə niyə əsəbiləşirsən və kimə əsəbiləşdiyin üçün angry with mi? Yəni B variantı. 19-cu sualda choose the correct tense form, düzgün zaman formasını seçin. My parents ask every summer. Every summer her yeyd mehdi men validendlerim her yeyi meni ziyaret edirlər və bu indiki sadə zaman olmalıdır. were visiting keçmiş davamlıcıdır. have visited indiki bitmiş. had visited keçmiş bitmiş. is visiting isə indiki davam edir zamandır, amma visit felin sadə forması, yəni indiki sadə zamanda işlənə bilər. Düzgün cavabımız D variantıdır. 20-ci sualda choose the correct tense forms. Düzgün zaman formalarını seçin. Tom and Jane good friends since they in the garden. Since burada since bağla sözüncüsü var. Demə, since-dən ə, əvvəlki tərəfdə demə, since-dən qabaqçı cümlə adətən indiki bitmiş olur, indiki bitmiş amma və since-dən sonra isə keçmiş sadə zaman olur. Yəni birinci tərəfdə have olmalıdır, ikinci tərəfdə isə were. Tom və Jane onlar deyir, bağçada olandan bəri dostdurlar. They were in Kendercarton, ikinci tərəfdə isə have been. Tembi zamanda choose the correct tense form düzgün zaman formasını seçin. She will be happy if he ha her surprise will jəzə zamanı və will gələcək zaman olduğu üçün indiki sadə zamana uzlaşar. Will özü ilə uzlaşmaz, indiki bitmişlə və ya keçmiş sadə ilə uzlaşmaz. İndiki zamanda işlənir və he-dən də sonra felimiz üçüncü şəxsin təkində olsun, s qəbul etdi etməlidir və gives olur. Yəni A variantı 22-ci sualda choose the correct tense forms düzgün zaman formalarını seçin. Jane her hand while shed the flowers in the garden. Deməli, e, burada uzlaşmaya baxacaq və while sözüsünə baxacaq. Hurt e, burada keçmiş zamanda işlənib, çünki indiki zamanda olsaydı s qəbul edərdi, amma isə indiki zamanda uzlaşmaz. Will və will özləri uzlaşmaz bir-birilə. E, a, deyilmi? A variantı hurts indiki zamanda, was keçmiş zamanda bu düzləşmir. Və burada wild-dan sonra adətən dedi ki, keçmiş davam edici zaman gəlir. O dişəkləri yığarkən, toplayarkən əlini kəsdil. Toplayanda əlini kəsdil, yaralandı. Jane hurt olacaq keçmiş zaman, was playing glass picking isə keçmiş davam edici zaman. 23-cü saldadır passages mainly about mətn əsasən haqqındadır. Deməli, mətn də pişiklərdən söhbət gedir. Qadın deməli <coughs> vaxtlardan bu vaxta qədər yəni onlar necə evcilləşdirməsi, harda olması, tarixdə yəni neçə min il öncə harda görünməyi, harda evcilləşməyə başladığı haqqında söhbət gedir. Və cavablarımıza baxaq. People living in Egypt Misirdə yaşayan insanlar haqqında deyil. Egyptian trade routes, deməli Misir ticarət yolları haqqında da söhbət gedir, amma əsas mətnimiz o vaxta deyil. Damage to trees and buildings ağaçlara və binalara e, zərər vermək yox, belə cavabımız yoxdur belə. Cats adapted to house e, environment, ev də mühitinə alışmış və ya da adaptasiya edilmiş pişiklər, bəli pişiklərdir onlar. Keeping people company, insanları yoldaşlıq etməyə xeyr, insanları yoldaşlıq etməsi haqqında deyil. Əsasən pişiklər haqqındadır ki, pişiklər necə evcilləşdirilib və insanlara necə faydalı olublar. Düzgün cavabımız D variantıdır. 24-cü sualda which statements are true according to the passage? Mətnə görə hansı cümlələr düzgündür? Deməli, people have recently started keeping cats as pets. Deməli, insanlar son vaxtlar deməli pişikləri ev heyvanları kimi saxlamağa başlayıblar. Bəli, burada cümləmiz var. Deməli, deməli son zamanlarda heyvan demə evcil heyvanlar olmağa başlayıblar. Deməli 1 ola bilər. 2 də Greeks adopted the cat and brought it to Europe. E, yunanlar e, pişikləri deməli e, evc qəbul etdilər və onları Avropaya gətirdilər. Xeyr, bunlar e, söhbət burada Romanlardan gedir. Romallar, Romallar edib və Avropaya aparıblar. Bu səhvdir. 3-də e, deyir the first domestic cats were cats e, originated in Africa. Bəli, burada belə bir cümlə keçir ki, onlar ilk dəfə Afrikadan gəlib, yəni Afrikada evcilləşdirilmiş heyvan pişikləri var imiş, düzdür. E, Dörddə isə house cats are usually wild and unfriendly. Ev pişikləri vəhşi və e, deməli mehriban deyillər. Xeyr, əksinə. Onlar mehribanlar və vəhşi deyillər. Oncaq düzgün cavabımız 1 və 3 olur, yəni E variantı. 25-ci sualda choose the correct answer to the question according to the passage. Mətna uyğun olaraq suala düzgün cavab seçin. How did the cats help people along Egyptian trade routes? Pişiklər insanlara deməli Misir ticarət yollarında necə kömək edirdi? Deməli they moved along Egyptian trade routes, demə onlar ə bişiklərdən söhbət gedir. Misir deməli ticarət yolları boyunca gedirdilər və and and keeping away mice and keeping people company. Deməli, siçanları uzaq tuturdular və ə, insanları yoldaşlıq edirdilər. Buna ə, uyğun olaraq da nə idi? B variantına baxırıq. They protected against mice and provided company for humans. Olacaq B variantı. Deməli gecə vaxtı da, deməli gecə onlar oğlanırdılar, vəhşi bişinlər kimi yox. Onlar stored grain in buildings, onlar binada əm, taxıl saxlayırdılar, yox. Denied protection, onların qorunmağa ehtiyacı vardı, belə bir şey yoxdur. Defought back and didn't want to live around people. İnsanlara qarşı döyüşürdülər və insanların ətrafında yaşamaq istəmirdilər. Xeyr, ən düzgün cavabımız elə B variantıdır. Deməli, 26-cı sualda complete the sentence according to the passage mətninə uyğun olaraq cümlələri tamamlayın. Deməli, cats first e, pişlər ilk olaraq nə eddilər? Deməli, cats first cümləsi burada da start to live around people in Egypt about e, 6000 to 7000 years ago. Deməli, insanların yaxınlığında yaşadılar Misirdə 6000-7000 il əvvəl, də ilk olaraq. Deməli, burada isə A variantında consider to protect mice, yəni ə insanları qoruduğu zənn edilirdi. Ə verbal if to live in Europe. Avropada yaşadıqlarına inanırdılar. <coughs> C variantda də lived around people in Egypt many centuries ago. Deməli, çox əsrlər əvvəl, deməli, Misirdə yaşayıblar insanlarla. Deməli, C variant düzdür. Were stronger and didn't need any protection, cüzlü idilər və ehtiyacı yox idi köməyə, xeyr, qorunmağa. Began storing grain in buildings. Ə e, binalarda Deməli, təhıl yığılmağa başladılar. Xeyr. E, düzgün variantımız elə C variantıdır. İnsanların yanında yaxaşadılar və Misirdə olduğu kimi qalır C variantı. 27-ci sualda deməli, complete the sentence according to the passage by using different words and sentence structure. E, deməli, cümləni öz deməli, cümlə quruluşunu və və ya da sözləri dəyişməklə cümlə demə mətna uyğun olaraq cümləni tamamlayacağıq. No scientists think that e, burada now scientists believe that. Deməli, burada olan isə cats followed the mice and gradually learned to accept people. E, bu elə bir cümlədir ki, burada çox variantlər ola bilər. Biz burada çoxlu cavab yaza bilərik. E, burada mən nümunə olaraq birini yazacağam və bu buna oxşar və ya hətta öz şagirdlərin öz fikirlərinə olan bütün cavablara düzgün qəbul olaracaq. Deməli, xatırladıram. E, struktur dəyişməklə və bir söz dəyişməklə tam bal. Struktur dəyişməklə üstə 2 və yaxud da 2 söz dəyişməklə yenə üstə 2 və yaxud da bir söz dəyişməklə yenə bal almaq olar. Ancaq burdakı olduğu kimi cats followed the mice and gradually learned to accept people yazısanız, bu bal verilməyəcək. Çünki burada bizim əsas məqsədimiz different words and sentence structure deyil. Olduğu kimi olsa, yazılsa, deməli cavab səhv götürüləcək. İndi isə baxaq. Deməli, e, cümlənin məh deməli məhsula çevirməklə belə yaza bilərik. Deməli, alınə düşünürük ki, pişiklər e, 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 deməli sanların ardalınca düşdülər və tədricən də deyir, insanları qəbul etməyi öyrəndilər. Deməli, belə bir şey yaza bilərik. People insanlar qəbul edildi. Deməli, were accepted. Bu feili biz dəyişəcəyik, accepted feilini dəyişəcəyik və yaxda burada e, humus insanları humus olaraq dəyişirik. Eyni zamanda burada accepted də admit olaraq dəyişə bilərik. Aha. Sonra eee deməli accepted by aha by cats pişiklər tərəfindən qəbul edildi. E, çünki demə as they uh, followed followed the cat, the mice noise. Belə bir cavab yaza bilərik. E, deməli, burada follow up-un yerinə e, chase də yaza bilərik. Dalınca düşmək, izləmək və arasında. E, bu sadəcə bir cavabdır. Biz buna çox cavab yaza bilərik. E, və bu öz şagirdlər öz fikirlərinizi yaza bilərsən. Sadəcə olaraq diqqət etmək lazımdır ki, struktur dəyişilməli. Məlumdan məhsula çevirə bilərsiniz və ya da iki ayrı cümlə, deməli, and var. Burada siz bunu mürəkkəb cümlə kimi bir cümlə şəklində yaza bilərsiniz və s. Bina s variantda bunu düzgün cavab yaza bilərsiniz. 28-ci sualda right and answer to the question according to the passage by using different words and sentence structure. Deməli, müxtəlif söz və ya cümlə quruluşu istifadəməklə mətna uyğun olaraq suala cavab yazın. How do domestic cats save energy? Deməli, evcil pişiklər necə enerjilərini necə yığırlar, necə saxlayırlar? deməli enerjilər necə təsərrüf edirlər? Burada aha belə bir cümləmiz var. Cats sleep a lot to save energy just like wild cats. Deməli bişiklər vəhi bişiklər kimi deməli çoxlu yatırlar ki, yəni az enerji, yəni enerjiyə qənət etsinlər. Bunu bir neçə variantda yaza bilərik. Belə deməvlər ki, məsələn, necə by sleeping sleeping Uh, for a long time uzun uh, vaxtiyatmaqla onlar nə edir? Onlar they can save energy. Yəni onlar uh, və ya həm də save energy-ni bu şəkildə yaza bilərik. They can use a little energy. Yəni enerji qənaət edirlər və ya həm də ki az enerji istifadə edirlər eyni mənaya gəlir. Belə yaza bilərik. Daqqıqda belə bir şey yaza bilərik. By sleeping sleeping very much. Very much. Arxasınca da, aha, they can use energy litrənici və ya da they can save energy yaza bilərik. Bu, bu bir neçə və bu bir neçə variantlarla belə düzgün cavab yaza bilərik. 19-cu sualda which word from paragraph 3 best fits the following definition? 3-cü paraqrafda olan hansı söz bu, bu izahına da uyğun gəlir? Deməli, belonging to the home, house or family. Evə və ya yəxtə ailəyə aid olmaq. Yəni evdə yaşayıb evə və ailəyə aid olmaq. Deməli, 3-cü paraqrafda domestic sözü var. Yəni evcil. Evcil nədir? Deməli, evcil deməli evə, ailəyə aid olanlara deyilir evcil. Domestic. Daha çox domestic sözünü biz heyvanlarla işlədirik. Domestic animals evcil deməkdir bu. 30-cu sualda write the close meaning of the word to invade from paragraph e, 2. Eee, paraqraf 2-də to invade, yəni işğal etmək, əzəbt etmək sözünün yaxın mənalı bir sözü yazmalıyıq. Burada işğal etmək sözünə burada deməli after the Romans conquered Egypt. The conquer sözü deməli e işğal etmək, zəbt etmək mənasında işlənir. Tə konkret yaza bilərsiniz və yaxud da burdakı kimi konkret deyə yazsanız düzgün cavab götürüləcək.